Sevinç Hanım, ayrıca təşəkkür edirəm bu suala görə. Həqiqətən də Azərbaycan üçün bu həddindən artıq həssas məsələdir. Biz hər zaman Xalq Cəbhəsi olaraq, Milli Şura olaraq hər zaman bu məsələnin üzərinə getmişik. Xalqımız şahiddir. Əgər bizim müqavimətimiz olmasaydı, biz miting meydanlarında həmin bu şəhidlərimizin qan pulunu tələb etməsəydik, Azərbaycan hökuməti heç 11 min manatı da vermək istəmirdi. Siz şahitsiniz, əziz həmvətənlər. 23 il o pulu şəhid ailələrinə vermədilər. Nə qədər şəhid anası, atası o müavinəti almadan dünyadan köçdü və ya həmin o kasıb daxmalarda yaşayıb qocalmağa məhkum oldu. Yalnız 23 ildən sonra, bizim sizinlə birlikdə apardığımız mübarizədən sonra Azərbaycan hökuməti ictimai rəyə, dəstəyə ehtiyac duyandan sonra artıq öz zəifliyini hiss eləyəndən sonra məcbur oldular həmin o 11 min manatı verdilər. Amma yenə də düzəlmədilər ki, baxın, birinci Qarabağ müharibəsinin minlərlə qazisi bugünə qədər də həmin o 50-lik müavinətini ala bilmir. Göstəriş verilib. Kimə bəhanə varsa müavinət verməyin. Get-gələ salın. Həkim ekspert komissiyalarında dolaşdırın. Hamının axı əsəbləri bir deyil. Bəziləri axıra qədər gedə bilmir, bəziləri artıq yorulur, əldən düşür, məhkəmələrdə, şikayətlərdə qaziliklərini ala bilmirlər, əlillik dərəcələrini ala bilmirlər. O müavinəti onlardan kəsməkdən ötürü hər cür oyundan çıxırlar. Qarabağ müharibəsinin birincinin, on minlərlə veteranının müharibə veteranlığını təsdiq etmədilər. O 80 manatı verməməkdən ötürü. Daha əvvəl çox az idi bu pul. Hələ sonradan artırılandan sonra 80 manata gəlib çıxıb. Baxın, o qəpik quruşu verməməkdən ötürü 10 minlərlə 1-ci Qarabağ savaşının veteranlarını siyahıya almadılar. Təsdiq etmədilər onların veteranlığını. Və 2-ci Qarabağ savaşının bu böyük hərbi zəfərlərini bizə yaşatmış qəhrəmanlarımızı 14 ay veteranlıq müavinətindən məhrum elədilər. Utanmadan qanunvericiliyi dəyişdilər ki, əlillik dərəcəsini almaq daha da çətin olsun. Baxın, buna qədər getdilər. Elə dünən daha bir qazimiz həm də ad günündə intihar etdi. Nəyə görə Azərbaycanın qəhrəman şəhidlərinin ailələri bu qədər hörmətsiz olmalıdır? Nəyə görə Azərbaycanın igid qaziləri, veteranları çörəyə möhtac olmalıdır? Azərbaycan cəmiyyətinin ən imkansız təbəqəsi olmalıdır. Nəyə görə onlar hər gün bir nazirliyin qabağında iş axtarmalıdır, müavinət axtarmalıdır, şikayət etməlidir, canla qıymalıdır. Nəyə görə? Bəli, biz görürük bu günləri Rusiyanın və Ukraynanın nümunəsində. Görün, nələr edirlər öz hərbçiləri üçün. Ukraynaya baxalım. Ukrayna başdan ayağa dağıdılır. Hətta Qərbi Ukraynadakı sənaye obyektləri də raketlərlə, aviabombalarla dağıdılır. Ukraynanın iqtisadiyyatı faktiki çöktürülüb. 4 milyon insan yaşayan Kiyevin iqtisadiyyatı durdurulub. Milyondan artıq insan yaşayan Xarkov xarabalıqlara çevrilib. Ukrayna ərazisinin böyük bir hissəsi yandırılıb, dağıdılıb. Hansı iqtisadiyyatdan söhbət gedə bilər? Amma belə bir ölkə, xarici yardımlara möhtac bir ölkə deyir ki, mənim üçün ən ümdə məsələ, hətta silahdan da vacib, iqtisadiyyatdan da vacib. Hərbçimin ailəsinin onun ölümündən sonra firavan yaşamasıdır. Və bu vəziyyətdə təsəvvür edin, 510 min dollara ekvivalent olan 15 milyon qrivna pul verir həlak olmuş hərbçisinin ailəsinə. Təsəvvür elədinizmi? 510 min dollar. Azərbaycan hərbçilərinin qan pulusu, sığorta pulusu nə qədədir? 11 min manat, yəni 6500 dollar. Gördünüz mü Azərbaycanlılar necə ucuz tutulur? Nəyə görə Ukraynada belədir, bizdə belə? Çünki Ukraynada xalq tərəfindən seçilən, xalqa xidmət göstərən, xalqı düşünən, xalqdan başqa bir dərdi olmayan bir hökumət var. Hökumətləri xalq seçəndə, hökumətlər də xalqın xidmətində durur. Azərbaycanda xalqın seçdiyi hakimiyyət yoxdur. Demək Rusiyaya baxaq. Bəli, orada da hakimiyyət avtoritardır. Xalq tərəfindən də seçilmir.
Ama hele orada da bakın 7,4 milyon rubl her bir öldürülmüş, helaç olmuş hərbçinin ailesine pul verilir. İndiki resmi mezenne ile 80 bin dolar demektir. 80 bin dolar, trilyonlarla dolarlık itki veren, hatta Merkezi Bank rezervlerine de sanksiya koyulmuş, iqtisadiyyatı iflic edilmiş, şeker tozu belə tapılmayan Rusya'da öldürülmüş hərbçinin ailesine verilir. 6,5 bin dolar da 50 milyardan artıq rezervi olan, sattığı neftin gazın qiyməti dəfələrlə artan, hər ay büdcəsində milyardlarla profisit yığılan, pulu hara xərcləməyi bilməyən Azərbaycanda verilir 6500 dolar. Nəyə görə bu belə olur? Gəlin bu barədə bir düşünək. Ukraynanı başa düşdük. Xalqın hökumətidir. Xalq seçib. Xalqa xidmət edir. Amma hətta Rusiyada belə o avtoritar müharibə cinayətləri törədən hakimiyyət də xalqdan dəstək umur. Çalışırlar ki, ictimai dəstəyi itirməsinlər. Azərbaycan hakimiyyətinin isə xalq gözündə deyil. Azərbaycan hakimiyyəti hesab edir ki, xalqın borcudur onu dəstəkləmək. Xalq şükür eləməlidir ki, onun belə bir hökmdarı var. Hələ yığışıb minnət eləməliyik ki, nə yaxşı siz ailəlikcə bizə rəhbərlik edirsiniz. Bax, umduqları budur. Bax, məsələnin fəlsəfəsi budur. Azərbaycan xalqına özlərini borclu saymırlar. Pul söhbəti deyil məsələ. Pul çoxdur Azərbaycanda. Bilmirlər nəyə xərcləsinlər. Hələ mən özlərinin dağıdıb offşorlara yığdığı o 10 milyardlardan danışmıram. Hələ də dövlətin hesab olunan pul belə o qədər çoxdur ki, bilmirlər ki, onu necə silsinlər, hansı aeroport layihəsi ilə, hansı yol təmiri layihəsi ilə, hansı mənasız, lüzumsuz bina layihəsi ilə silsinlər, daşısınlar offşorlara, gözləri doymur. Pul çoxdur Azərbaycanda və bu gün daha da artır. Neftin qiymətinin qalxması, qazın qiymətinin qalxması, ötən ildən dövlət rüsumlarının artırılması, vergilərin artırılması, cərimələrin artırılması, bunun hamısı büdcəyə əlavə pul gətirir. Pul çoxdur Azərbaycanda, amma sizə qıymırlar. Bizim başımızı uca eləmiş, qürurumuzu bizə qaytarmış həmin şəhidlərimizin ailələrini indiki səfalət içində yaşadırlar. Qazilərimizi, veteranlarımızı bugünkü səfalətə məhkum eləyirlər. Çünki özlərini bu xalqa borclu bilmirlər. Xalqı özlərinə borclu bilirlər. Məsələnin mahiyyəti bax bundan ibarətdir. Xalqla hesablaşmaq yoxdur. Xalqı saya salmaq yoxdur. Xalqdan qorxmurlar. Düşünmürlər ki, xalq birdən haqqını tələb eləyər. Və ona görə də əziz həmvətənlər, biz düşünməliyik. Açıq bir-birimizlə danışmalıyıq. Bizim heç mi suçumuz yoxdur bizə bir belə bir münasibətin olmağına? Axı, şəhid ailəsindən, veteranına, qazisinə hörmət tələb eləmək yalnız müxalifətçinin işi olmalı deyil axı. Siz şahidsiz. Mən nə qədər bu barədə danışıram? Başqa müxalifətçilər, cəbhəçilər, milli şuracılar, ictimai siyasi fəallar. Biz danışırıq, deyirik bu barədə. Amma yalnız biz mi deməliyik? Biz mi danışmalıyıq? Yalnız müxalifətçilər mi deməlidir ki, bu millətin qürurunu özünə qaytarmış o qazilərə bu zülmü etməyin. O veteranın malını yemeyin. O ölümün gözünün içinə dik baxdı. Fərarilik eləmədi. Yayınmadı savaşdan. Getdi. Hər gün ölə bilərdi. Əgər qismətində şəhid olmaq olmadısa, 44 gün ölümlə üz-üzə qaldısa, indi sən ona 80 manat verib niyə aşağılayırsan? Bunu demək üçün mütləq müxalifətçi olmaq lazımdır. Mən sizə demirəm ki, durub hamılıqla seçki islahat tələb edin. Hər sən bunu da eləməlisiniz. Amma tutaq ki, bunu qoyduq qırağa. Hesab edin ki, bu siyasi məsələdir. Sərbəst toplaşma azadlığı, siyasi məhbus. Bu millət üçün canını fəda eləyib, kərlənib, həbsə düşmüş siyasi məhbuslar. Hesab edin ki, o da siyasi məsələdir. Hər sən deyil. Bugünkü faciələrimizin kökü onda da elə. Amma heç olmasa, bu Qarabağ qazilərinin, veteranların, şəhidlərinin hüquqları üçün hamı səsini qaldırmalıdır. Mən açıq deyirəm ki, anlamağa çətinlik çəkirəm. Nəyə görə Azərbaycanda bununla bağlı böyük bir hərəkat başlamır? Nəyə görə hər bir Azərbaycanlı, nəyə görə həmin qazilər, veteranlar, şəhid ailələri özləri tələb eləmirlər ki, nəyə görə Azərbaycanın şəhidinə, qazisinə, veteranına
bu qədər aşağı hörmət qoyulur? Nəyə görə hökumət onları saymır, hesablaşmır? Nəyə görə onlara indiki sosial məşəqqətlər yaşadılır? Axı onlar haqq eləmir. Biz millət olaraq haqq eləmirik ki, onlara olan bu münasibətə susaq. Ona görə də əziz həmvətənlər, bu bir ümummilli məsələdir. Bu bir qürur məsələsidir. Biz ki, bax, bir il, beş ay bundan qabaq özümüzü öldürürdük. Canımız sizə qurban, Azərbaycan əskəri. Sən bizim alnımızı açıq elədin, qürurumuzu qaytardın, səndən ötürü canımızı verərik, deyirdik hamımız. Onu eləmək lazımdır. Onun dediyimizin az bir hissəsini reallaşdırmaq lazımdır. Amma çox təəssüf ki, hisslərimiz artıq kütləşdi. Müharibə bitdi, torpaqların bir hissəsi qayıtdı. İndi o adamlar öz ağırları ilə, acıları ilə, işsiz işləri ilə tənha qalıblar. Hətta öz acıları haqqında videolar paylaşırlar, diqqət etmirik. Müraciətlər eləyirlər, diqqət etmirik. Xalq olaraq hamlıqla o adamlara sahib çıxmırıq. Heç olmasa Ukraynanın, Rusiyanın nümunəsi bizi silkələsin. Nəhayət biz hamlıqla bu haqqa dayaq olaq. Qarabağ qəhrəmanlarına sahib çıxaq. Onların haqqını heç olmasa bu hökumətdən alaq. Tək onların haqqı pozulmur. Pensionerin də haqqı pozulur, işsizin də haqqı pozulur. Gəncin də, yaşlının da, qadının da, kişinin də, uşağın da, hər kəsin bu ölkədə haqqı pozulur. Amma axı Qarabağ qəhrəmanları bizim ən imtiyazlılarımızdır. Ən çox onların haqqı var axı. Ona görə də ilk növbədə heç olmasa toparlanaq onların haqqını özünə qaytaraq. Bu mümkündür. 23 il o 11 min manatı da vermirdilər şəhid ailələrinə. Dedik, danışdıq, miting meydanlarında danışdıq. Axırı verməyə məcbur oldular. İndi də ruhdan düşməyək. Danışaq, tələb edək, imzalar toplayaq, bəyanatlar yazaq. Hamılıqla həmin o qazilər, veteranlar birlikdə səslərini qaldırsınlar və Azərbaycan hökuməti bir gün hesablaşmağa məcbur olacaq. Sağ olun, sağlıqla qalın.